Türkiyədə Qəndrə Paşa Eyvanın adını əbədiləşdirmək məqsədi ilə heykəli qoyulacaq. Bu barədə Ərzurum İnkişaf Vəqfinin sədri Erdal Güzel məlumat verib. O, heykəlin Ərzurumda qoyulmasını təklif edib. 21-ci əsrdə Türk dünyasının tomrisi olaraq qəbul edilən, özünü Türk dünyasının istiqlaliyyəti, firavanlığı və qardaşlığına həsr etmiş Qənirə Paşa Eyvanın adının Ərzurumda əbədiləşdirilməsi mühüm bir sədaqət əlaməti olacaq. İki dövlət, bir millət məfhumunun tərənnüm olunmasında mühüm işlər görən, ömrünü Türk dünyasına xidmətə sərf edən Qənirə Paşa Eyvaya Allahdan rəhmət diləyirik. Onun xatirəsi Türk dünyasında daim yaşayacaqdır, deyə vəqf sədri bildirib.